Piramida verilişinin növbəti qonağı komandamızın kapitanı Emin Mahmudovdur. Məncə o vaxtlar orada keçib harada kapitan götürürdü kimisə, götürürdü boğazından tuturdu. O oyunda yaxşı oynadım, komanda qələbə qazandı, gol da vurdum, amma yenə də sonra oynamadım, üç oyunu bir şey oynamadım. Bu dəfə kapitanlıq sarğısı bizim qolumuzda oldu. Bəlkə siz onu görmürsünüz, amma doğrudan da mən hər il fərqli mövqidə oynayıram. Məşqi qoymur qabağa qaçmaq. Balyeçiklar dedilər ki, yaxşı oynadım. Sonra jurnalistlər yazdılar ki, yaxşı oyun göstərdim, amma oyundan sonra bir dənə də oyun oynamadım. Mahmudov çətin və maraqlı suallardan uzaq çıxmağa çalışdı. 4 gün belə bel ağrısından yata bilmirdi. Komentator da deyir ki, Emin Mahmudov kofeyindən buterbrodla çıxır oyunu. Piramidanın növbəti buraxılışı dekabrın 31-i saat 15:00-da Neftçi TV-də.